Rəsul bəy, Azərbaycanda əf sərəncamı gözlənilir. Hər kəsin gözü demək olar ki, bu əfə yönəlir və uzun müddətdə Azərbaycanda əf sərəncamı baş vermir. Bu əfə yazılmaq üçün, müraciət etmək üçün nə etmək lazımdır? Hansı yollardan keçmək lazımdır? Əfə müraciət etmək hər bir kəsin öz belə deyək, hüququdur. Hər bir kəsin o mənada ki, yəni məhkumlardan söhbət gedir əlbəttə ki, çünki əf sərəncamı sırf məhkumların azad edilməsinə və yaxud da onların cəzalarının deməli aşağı endirilməsinə, ta ki ömürlüyü məhbusdursa, onun müəyyən bir azadlıqdan məhrum etmə müddətinə dəyişməsi ilə bağlı ola bilər. O cümlədən də məhkumlarla yanaşı valideynlərinin, yaxınlarının və ombudsman aparatının, eyni zamanda da qeyri-hökumət təşkilatlarının əf etməklə bağlı məsələ qaldırmaq, vəsadət vermək hüququ var. Bunun üçün prezidentə və əf məsələləri üzrə komissiya var, hansı ki elə prezident administrasiyasının rəhbəri ona deməli sədrlik edir. Ora müraciət edilməlidir. Ayrıca olaraq əf komissiyasının üzvlərinə müraciət oluna bilər. Təxminən 20 nəfərə yaxın əf komissiyasının üzvü var. Onlara da fərdi qayda müraciət oluna bilər. Amma nəticə etibarilə hansısa bir müraciət ortada olmalıdır ki, həmin şəxsin əf məsələləri əf məsələsi həll edilsin. Bəli. Bəzi siyasi məhbuslar qeyd edirlər ki, əfvə müraciət etmirlər. Ona görə ki, onlar həm də işlərini Avropa Məhkəməsinə göndəriblər. Aidiyyatı var mı? Yox, yəni sırf Avropa Məhkəməsinə müraciət edilib deyənə əfvədə müraciət etmək düzgündür və ya yox sualı belədirsə, bu iki məsələnin bir-birinə heç bir aidiyyatı yoxdur. Yəni siz əgər əfv olunursunuzsa və hələ də özünüzün vaxtı ilə hüquqlarınızın pozulduğunu hesab edirsinizsə, yəni qanunvericiliyi ilə nəzərdə tutulmuş qaydada, çünki bizim Avropa Məhkəməsinə müraciət etmək hüququmuz həm də ölkə daxili qanunvericiliyi ilə, ölkə konstitusiyası ilə və digər qanunlar ilə nəzərdə tutulub, onlara uyğun olaraq siz Avropa Məhkəməsinə öz müraciətinizi davam etdirə bilərsiniz və müraciətdən irəli gələn prosedurlarda davam etdirə bilərsiniz. Sual əgər odursa ki, müraciət edilmədən əfv edilmə mümkündürmü? Bəli, bu da mümkündür. Artıq qeyd etdiyim kimi, əgər məhkumun özü deyil, məsələn, onun yaxını, qohumları, ombudsman institutu, qeyri-hökumət təşkilatları bu müraciəti ünvanlayırsa, yenə də həmin müraciət qiymətləndirilir və müsbət yanaşma olduğu təqdirdə həmin şəxsin əfv edilərək azadlığa buraxılması məsələsi də həll oluna bilər. Bu, ümumiyyətlə, əfv məsələsi elədir ki, yəni, konstitusiyaya görə bu çox müstəsna bir, yəni müstəsna səlahiyyət ancaq prezidentdədir. O, məsələn, heç bəzi belə hallar olub ki, müraciət edilməyən şəxslərin də əfv edilmə məsələsini həll edib. Yəni, belə bir yanaşma da ola bilər. Elə, məsələn, nümunələr olub ki, adam məhkum edilib, amma o məhkumluq tutaq ki, apellyasiya məhkəməsində hələ baxılmayıb. Yəni, belə deyək, qanuni qüvvəyə minməyib. O, həmin şəxslərin də azad edilməsi məsələsi öz həllini tapıb praktikada. Yəni, biz bunun nümunələrini görmüşük. Ona görə, yəni, əfvlə bağlı məsələ prezidentin səlahiyyətindədir deyənə, bu kimi məqamlar bəzi hallarda ümumiyyətlə heç bir rol oynamaya bilir çox rahat şəkildə. Rəsul bəy, iddialar var ki, əfvə düşmək üçün, əfv olması üçün müəyyən şəxslərə rüşvət və yaxud digər deməli, pul vəsaitləri vermək lazımdır. Nə dərəcədə realdır, yəni bir rüşvətlə əfvə düşmək? Mənim bu barədə yəni, dəqiq məlumatım yoxdur. Yəni, şəxsən bizim təşkilata və yaxud da mənim özümə bununla bağlı indiyənə qədər heç bir müraciət daxil olmayıb. Yəni, tutaq ki, heç bir şikayət daxil olmayıb ki, bəli, mən əfv edilmək üçün tutaq ki, kimə sənsi bir vəsait vermişəm, amma aldadılmışam və yaxud da. Və yaxud da başqa bir hal mən görməmişəm. O cümlədən cəhət çəkmə müəssisəsində, istintaq təcrübəxanasında mən keçirdiyim 2 illik bir müddət var. O müddətdə də, məsələn, sırf pul qarşılığında, yəni ödəniş qarşılığında kiminsə əf üçün müraciət etdiyini və yaxud da bu məsələni pulla həll etdiyini müşahidə etməmişəm. Mətbuatdan oxuduqlarımız var. Mətbuatda vaxt aşırı, mən deməzdim bu mütəmadi şəkildə bu barədə yazılır, amma mətbuatdan vaxt aşırı bəzi məlumatlar dolaşır ki, bəli, hansısa əfv komissiyasının üzvünə və yaxud da əfv komissiyasının katibliyinə
kimsə, məsələn, hansısa bir məbləğ təklif edib. Amma bu, belə deyək, bir neçə il öncənin məlumatlarıdır. Yəni, məsələn, son bir ilin və yaxud da iki ilin ərzində mən mətbuatda da belə bir məlumatlar xatırlamıram. Və indi biz həm də nəzərə almalıyıq ki, Əfqan komissiyası yenilənib. Yəni, Əfqan komissiyasının yeni sədri var. Ötən ilin sentyabr ayında, deməli, sərəncamla Əfqan komissiyası yeniləndi. Həm sədri dəyişdi, həm üzvləri dəyişdi. Düzdür, əvvəlki üzvlərdən də qalan var, amma əsas etibarilə dəyişdi. Və mən hesab edirəm ki, yəni yeni Əfqan komissiyasına bu kimi ittihamı bu ümumiyyətlə ağır ittihamdır da. Yəni bu ittihamı sübut etmək üçün çox ciddi bir dəlil ortaya qoyulmalıdır. Və nə qədər ki bu dəlil ortada yoxdur, bu iddialara, ittihamlara inanmaq üçün də əlimizdə heç bir əsas qalmır. Və mən ümid edirəm ki, Əfqan komissiyasının bu yeni formalaşmış Əfqan komissiyasının fəaliyyəti həm də elə təşkil olunacaq ki, bax bu kimi məlumatlara, bu kimi informasiyalara heç biz rastla gəlməyəcək. Baş tutması gözlənilən əfsər əncamında sizin fikrinizə Gəncə və yaxud Nardara məhbuslarının azadlığa buraxılması gözlənilirmi? Biz istərdik ki, olsun. Ötən həftənin birinci günü, yəni düz bir həftə bundan qabaq, 15 fevral tarixində biz müraciət ünvanlamışıq prezidentə, onun surətini də həm Əfqan komissiyasının sədrinə Samir Nuriyevə, həm də 3 üzvə, yəni Əfqan komissiyasının 3 üzvünə sürətlərində ünvanlamışıq. Biz orada 110 nəfərin məsələsini qaldırmışıq, 110 nəfərin azad edilməsi və ya cəzasının dəyişdirilməsi məsələsini qaldırmışıq. Onların arasında Nardaran hadisələrinə görə də, Gəncə hadisələrinə və Tərtər hadisələrinə görə həbs olunan şəxslər var, azadlıqdan məhrum edilən şəxslər var və əvvəlki təcrübəni nəzərə alsaq, mən inanıram ki, bu qrup şəxslərdən də azad edilən insanlar ola bilər. Çünki 2019-cu ilin mart ayında 10 nəfər şəxs, Nardaran hadisələrinə görə həbs olunub, sonradan azadlıqdan məhrum edilən şəxs azadlığa buraxıldı. Məsələn, Gəncə hadisələri ilə bağlı çox saylı məhkəmə qərarları ilə azad edilmələri oldu. Yəni, birinci instansiya məhkəmələrə ağır hökum versələr də, apellyasiya və ali məhkəmələri həmin cəzalar kəskin şəkildə azaldıqlarına görə, həmin hadisələrdə görə azadlığa çıxanlar oldu. Tərtər hadisələri, məsələn, orada hamısı hərbiçilərdir. Çox ağır ittihamlardır, amma o ağır ittihamları sübut edən çox ağır, belə deyək, dəlillər yoxdur, mötəbər sübutlar yoxdur. Ona görə mən hesab edirəm ki, bu şəxslərin daxil edilməsi yerinə düşər və əgər bu əfsər əncamı deyildiyi kimi Qarabağ müharibəsi zamanı əldə edilmiş qələbəyə həsr olunacaqsa, bu tam belə yerinə düşmüş şəkildə olar. Burada bizim müraciətə digər şəxslər də var. Yəni, ömürlük məhbuslarla da bağlı məsələlə qalxılmışıq. Məsələn, AXCP üzvləri ilə də bağlı məsələ qalxılır. Digər şəxslərdən də bağlı, qeyri-siyasi yeri gəlmişkən işlərlə də bağlı bir ona yaxın iş var. Biz ümid edirik və çağırış edirik əslində ki, bu müraciətimiz müsbət dəyərləndirilsin və həmin siyahıda olan şəxslər azadlığa buraxılsın.